ürəyin işemik xəstəliyi, kəskin miyokard infarkti, kardiogen şok və diaqnozu qoymuşdur. Kanalımıza müraciət edən Elməddin İlyasov bildirir ki, 2019-cu il 10 avqust tarixində Bayıl ərazisində piyada Yeganə İbrahimova anidən onun idarə etdiyi avtomobilin önünə çıxıb. Nəticədə piyadanı vuran sözcü iddia edir ki, ərazidə yeraltı piyada keçidi olduğu halda Yeganə İbrahimova oradan istifadə etməyərək magistral yolu keçmək istəyib. Hadisədən sonra təcili tibbi yardım çağıran sürücü daha sonra Yeganə İbrahimovanın bütün müalicə xərclərini qarşılasa da, xəstəxanadan evə buraxılan zərər çəkmiş bir neçə gün keçdikdən sonra dünyasını dəyişib. Elməddin İlyasovun sözlərinə görə həkimin verdiyi rəyə əsasən, Yeganə İbrahimova aldığı zərbənin fəsadlarından deyil, infarktdan dünyasını dəyişib. Avqust ayının 10-u, gecə saat 11-10 radələrində üzü Bayraq meydanı istiqamətindən üzü Aznef meydanı istiqamətinə hərəkətdə idim. Və hərəkətdə olduğum müddətdə yanımda Land Cruiser markalı bir cip maşında hərəkət edirdi. Məndən solda və biraz qabaqda. Deməli, həmin Land Cruiser əvvəllər tanımadığı mərhum Yeganə İbrahimovanı gördükdə sola çəkdi və İbrahimova Yeganə xanım yolun ortasında olduğu üçün də, yəni yolun qırağında olduğu üçün biraz da qabağa keçdi və mənim qabağıma çıxdı. Mən onu gördükdə 3 metr idi məsafə və 3 metr məsafədə gecə saat 11-ə 10 dəqiqə işləmiş, qaranlıq, zəif işıqlandırılmış qaranlıq yolda qara paltar geyinmiş, yəni vəziyyətdə çıxdı qabağıma. Yəni görməyim, ondan sonra onu vurmamaq üçün etdiyim hərəkətlər, yəni 3 metr məsafədə oldu. Yəni bacardığım qədər maşını sağa çəkdim və maşının sol tərəfi hissəsi ilə mərhumə Yeganə İbrahimovanı mən avtomobilimlə vurdum. Mərhumə İbrahimov Yeganə xanım Dünya Göz Klinikası tərəfdən bulvar səmtinə yeraltı keçidə düşməyərək yerin üstündən keçmişdir və yolun Bayraq meydanı istiqamətindən Aznef meydanı istiqamətinə gedən yolda çıxmışdır qabağıma. Məni Savay rayon polis idarəsinə apardılar ki, mənim izahatımı alsınlar. Mən izahatdan sonra təzədən Semaşqaya gedəndə orada lazım olan xərclərdən çəkdim. Yeganə xanım ayın 3-ü 09-2019-cu ildə 23 gün Semaşqada təcili tibbi mərkəzdə yəni qaldıqdan sonra ayın 3-ü öz istəyi ilə vəziyyəti yaxşılaşdığı üçün evə buraxılmışdır. Sentyabr ayının 13-cü günü səhər radələrində İbrahimov Yeganə xanımın şəkəri qalxdığına görə ona iynə vurulmuşdu, insulinin iynəsi, şəkər iynəsi vurulmuşdu və onun şəkəri, yüksək şəkəri ani bir anda düşdüyündən onun vəziyyəti pis olmuşdu və bundan ötəri onun üzərinə, İbrahimov Yeganə xanımın üzərinə skoru çağırmışdılar və skoru gəldi. Ora, deməli, Şahin Çerpanov adlı bir həkim gəlmişdi ora və o daha da vəziyyətin pis olduğunu görüb ayrı bir, yəni ora, yəni komaya düşdüyünə görə ora başqa bir, yəni briqada çağırıldı və o briqada gələnə kimi artıq İbrahimova Yeganə xanım vəfat etmişdi. Çünki onun verdiyi rəydə ürəyin işemik xəstəliyi, kəskin miyokard infarkti, kardiogen şok və diaqnozu qoymuşdur. Şikayətçinin iddiasına görə mərhumun qızı tibbi ekspertiza və patoloji anatomiya birliyində çalışan qohumunun təqdim etdiyi saxta rəy əsasında ona qarşı məhkəmə iddiası qaldırıb. Ölkə başçısına müraciət edən şikayətçi işin obyektiv araşdırılmasında ona kömək göstərilməsini xahiş edir. Və İbrahimova Yeganə xanımın polis işləyən, hansı ki qohumunun təsiri ilə mi deyim, sözü ilə mi deyim, yəni bugünkü gündə həmin o Vahid Xıdırov, hansı ki o morqun rəhbəri mi, yoxsa həkimidir, Vahid Xıdırov o morqun həkimidir, hansı ki onun təsiri ilə, qohumunun təsiri ilə orada miyokard infarktdan ölmüş olduğu, sübut olunduğu halda götürüb o meydi qiymətləndiriblər ki, bu İbrahimova Yeganə xanım ölüm səbəbi onun belində olmuş çirkin və irinləmiş yaranın zəhərlənməsi nəticəsində olubdur. Yaxşı, bunu Vahid Xıdırov yazıbdır. Mən başa düşdüm. Orada da hələ daha öz sənəti var. İndi onun, inşallah onu da göstərəcəm. Yəni, hansı ki o sənədində bildirir ki, biz meydi yarmışıq, müayinə etmişik və onun belə problemləri var idi. Mən bu Vahid Xıdırovun yazdığı bu sənədlə razı deyiləm. Çünki Vahid Xıdırov dediyi halda ki, mən onu yarmışam, onların metodik kitabı var.
Yəni meydi yarmaq haqqında metodik kitabları var, qanunları var. Yəni onların qanunlarından biri də budur ki, yardığı meydin müayinəsi zamanı onun bütün fotoşəkillərini çəkməlidirlər. Yəni bu bunların işlərində qanundur. Məhkəmədə isə bu sual veriləndə ki, bu şəkillər hanı? O deyir ki, mən yuxuluydum və mən o şəkilləri çəkməmişəm. Texniki səbəbdən çəkməmişəm. Yəni bir belə intonasiya ilə, bir tonla deyir ki, mən bunu çəkməmişəm. Amma halbuki bu bunu çəkməli idi. Mən hörmətli cənab prezidentimiz İlham Əliyev cənabları sizdən xahiş edirəm dönə-dönə mənim bu işimə baxılması üçün düzgün baxılması üçün, qaydasında baxılması üçün və bu günahı olan insanların cəzalandırılması üçün xahiş edirəm. Mənə nəzər yetirəsiniz, köməkliyə edəsiniz, xahiş edirəm sizdən artıq dərəcədə. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.